Salam əzizlərcilər, bugün həzm sistemimizin ikinci böyük orqanı olan həm eksokrin, həm endokrin funksiyaları yerinə yetirən mədəaltı vəzin iltihabından danışmaq istəyirəm. Bildiyimiz kimi, mədəaltı vəzin iltihabı özünü iki formada göstərir. Kəskin pankreatit və xronik pankreatit. Kəskin pankreatit anidən başlayan, şiddətli ağrılarla seyr edən, ağrı kəsicilərlə, spazmolitiklərlə keçməyən, epigastral nahiyədən kürəyə verən kəmərvarı ağrılarla xarakterizə olunan bir klinik tablodur. Əvvəlcə belə başlayır anidən, sonra isə bu şikayətlərə temperatur, titrətmə, ürək bulanma, qusma kimi şikayətlər də qoşulur. Bildirmək istəyirəm ki, kəskin pankreatitin ən önəmli səbəbi 80% hallarda öd daşı xəstəliyi və spirtli içki qəbuludur. Əgər bir insan uzun müddət xronik içicidirsə də, xronik olaraq spirtli içki qəbul edirsə də onlarda da yarana bilər və yaxud da ki, birdən-birə xeyli miqdarda, çox miqdarda spirtli içki qəbul edənlərdə də görülə bilər. 20-30% hallarda digər xəstəliklərdə də görünə bilər. Hiperparatiroiddə, hiperkalsemidə, hamiləlik zamanı, abdominal travmalar zamanı, toksik maddələrin, bəzi dərman preparatlarının qəbulundan sonra, pankreas axacağının hər hansı bir səbəbdən obstruksiyası zamanı, pankreas axacağında hər hansı bir şiş törəmə zamanı, bundan başqa həm mədəaltı vəzin özündə, həm də qonşu orqanlarda aparılan cərrahi əməliyyatlar zamanı, ən çox RCP əməliyyatı sonrası yarana bilər. Kəskin ağrılarla, epigastral ağrılarla ürək bulanma, qusma şikayəti ilə gələn xəstədə mütləq kəskin pankreatit düşünülməlidir. Buna görə xəstə gələn zaman biz anamnez topluyuruq, bunun nəyə bağlı olduğunu ilkin bir fikirləşirik. Sonra isə müayinə planı hazırlayırıq. Təbii ki, laborator instrumental müayinələrlə biz pankreatit diaqnozunu qoyuruq və sonra isə müalicə tədbirləri həyata keçirilir. Ən önəmli müalicə tədbirlərinin başlanğıcında qida və su qəbulunu dayandırırıq və bundan sonra isə simptomatik olaraq deməli müalicələr başlanılır. Kəskin pankreatit özünü iki formada göstərir. Mülayim gedişli və ağır gedişli. Mülayim gedişli pankreatit ödomatoz pankreatitdir ki, bu pankreatit 5 gün müddətində, 1 həftə müddətində simptomatik müalicələrlə, hətta öz-özünə də qida qəbulunu, su qəbulunu dayandırandan sonra geriləyə bilir və mədəaltı vəzidə qalıcı hasar buraxmır. Yəni, mədəaltı vəzin toxumasını nekroza uğratmır. Lakin ikinci ağır gedişli pankreatit, nekrotizan pankreatit isə bu pankreatit zamanı xəstədə mədəaltı vəzində geriyə dönməyən proseslər yaranır. Mədəaltı vəzin nekrozu yaranır, mədəaltı vəzin məhvinə səbəb olur. Demək olar ki, bu xəstələr hətta aylarla reanimasyon şəraitdə müalicə alırlar və 30% hallarda da nekrotizan pankreatit ölümlə nəticələnir. Ona görə, əziz izləyicilər, əgər yağlı yeməklərdən sonra xüsusən, qızartma yeməklərdən sonra xüsusən ağrılarınız başlayarsa da, bu ağrılar getdikcə şiddətlənərsə də və ağrı kəsicilərlə keçməzsə də, mütləq qida və su qəbulunu dayandırıb, stasionar şəraitdə həkim mütəxəssisə müraciət edin.